Şu kriminala tarih etir övşən Lənkəranskinin ölümü təsdiq olunandan bir neçə saat sonra Türkiyənin hüquq mühafizə orqanları tərəfindən Azərbaycan vətəndaşı Hacı Beyləqanski, Talib xanlı, qətlə yetirilən Rövşən Lənkəranskiyə yaxın dairələrdən Qızıl Pero İnformasiya Agentliyinə məlum olub ki, Hacı Beyləqanski Rövşən Lənkəranskinin İstanbulun Barbaros Bulvarı yaxınlığındakı Beşiktaş Otelində öz briqadasının üzvləri ilə keçirdiyi görüşdə iştirak edib. Görüşdən dərhal sonra Rövşən Lənkəranski naməlum şəxslər tərəfindən avtomat silahlardan atəşə tutulub və öldürülüb. Hacı Beyləqanski digər qanuni oğru Əli Bala Əli Səftəroğlu Həmitovun, Qoca Bakınski, qətlində şübhəli bilinir. Təbər mənbələrin məlumatına görə, Hacı Beyləqanski Rövşən Lənkəranskinin şəxsi killeri olub və 2013-cü ilin 18 avqustunda Qoca Bakınskini məhsonun əmri ilə qətlə yetirib. Qəribədir, Rövşən Lənkəranski də avqustun 18-də öldürülüb. Məlumata görə, Qoca Bakınskinin qətlindən dərhal sonra oğruların bir qrupu Azərbaycanın ən məşhur avtoritetlərindən birinin qisasını alacaqlarına and içib və qisas üçün uyğun məqam axtarıb. Yəni, Rövşən Lənkəranski heç də təsadüfən avqustun 18-də öldürülməyib, bu bir növ açıq qisas alınmasının nişanəsidir. Lənkəranskinin qətli, ardınca isə Hacı Beyləqanskinin həbsi Rövşən ilə hansı ki, bir müddət əvvəl digər məşhur kriminal avtoritet Ded Xasanın qətlində şübhəli bilinirdi. Haqq hesabı qurtarmaq üçün başqa bir mafiyanın bütöv kompleks planının olduğundan xəbər verir. Bunu da qeyd edək ki, Hacı Beyləqanski son illər Dubayda yaşayıb və onun hüdudlarını yalnız Rövşən Lənkəranskinin xüsusi tapşırıqlarını icra edərkən tərk edib. Zılperon Örtəz saytı üçün müxbir Qurbanov.